bütün bu hadiseler, bütün bu cinayetler, korrupsiya faktları olduğu halda Ramiz Mehdiyev hala da öz vəzifəsini devam etdirir. Halbuki o korrupsiya faktlarına göre o içeride olmalıydı. Değerli izleyiciler, Kanal 13'ün efirinden her birinizi salamlayıram. Efirde mən Şamimin sizinləyəm. Bugünkü qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəy, hoş gördük sizi. Hoş gördük. Mən də sizin tamaşaçılara salam deyirəm. Teşekkür ederim ki, izleyirlər, öz rəylərini bildirirlər. Bəzən düzdür. Rəylərdə mənfi nüanslar olur, amma tamaşaçıların, izleyicilerin biz fikirleriyle razılaşırıq. Onların fikirlerini həmişə nəzərə alırıq. Sağ olsunlar. Sağ olun, Heydər bəy. Heydər bəy, bir neçə gün öncə Facebook profilinizdə bir status paylaşmışsınız və iddia edirdiniz ki, əlinizdə bəzi materiallar var ki, onlarla Ramiz Mehdiyevi cinayət məsuliyyətinə cəlb edilməsinə qədər yol açıla bilər. Konkret əlinizdə hansı materiallar var, bu barədə danışmanızı istərdik. İndi açığı bütün təfsilatı mən sizə danışa bilməyəcəyim, çünki onu açığı həm yazmağa çalışıram, indi onun üzərində işləyirəm, həm də çox uzun, yəni onlar tamaşaçılar da gördülər, amma qısa olaraq onu demək istəyirəm ki, son 7 il ərzində akademiyada baş verən yeyinti işlərindən bəziləri barədə mənim əlimə materiallar keçirdi. O materiallar da hamısı rəsmən təsdiqlənmiş materiallardır. Burada söhbət Ramiz Mehdiyevin hələ prezident aparatında işlədiyi dövrlərdə oğlu Teymur Mehdiyevin bir deməli mətbəəsi var, Şərq-Qərb mətbəəsi. Ora ayırdığı 10 milyondan artıq vəsaitdən gedir ki, o 10 milyon vəsait ona görə ayrılmışdır ki, bir çox kitablar Kiril əlifbasından Latın əlifbasına çevrilsin, amma faktiki olaraq öz təyinatı üzrə xərclənməyib o pullar, ki iddialar belədir. Sonra ikinci bir material onun barəsində, yəni akademiyada baş verən cinayətlərlə bağlı deməli Yüksək Texnologiyalar Parkı var. Yüksək Texnologiyalar Parkında 1,5 milyon manatın necə yeyilməsi, yəni faktiki olaraq ürəkləri istədikləri kimi onu yeyiblər, ürəkləri istədikləri kimi aformit ediblər. Təsəvvür eləyin ki, o dövrdə güya bunlar drone istehsal edirlər. 2017-ci ildə istehsal elədikləri drone-u sonra sənədləşdirdilər. Məlum olur ki, o həmən oturub ki, drone-a qoyduqları hissələri 2018-ci ildə alıblar. Halbuki 2017-ci ildə bunu sınaqdan keçirirlər və sınaq nəticəsində də dağılır. Yəni, bir il sonra görə bunun hissələrini alıblar. Yəni, məntiq yoxdur. Belə, necə deyim, o qədər ciddi saxtalaşdırma aparıblar ki, heç nəyini əsaslandırmaq mümkün deyil. Orada aparılan bir çox sınaqlar, o hamısı qanunsuz olubdur. Yəni, heç kəsdən icazə alınmadan olubdur. Halbuki, əgər söhbət silah istehsalından gedirsə, burada mütləq Müdafiə Nazirliyinin razılığı olmalıdır. Bunlar istehsal ediblər, sonra da güya istehsal ediblər. Əslində, heç nə istehsaldan da söhbət getmir. Sonra bunu sınaqdan çıxarıblar, hamısı da uğursuz olubdur. Yəni, adı da budur ki, uğursuz olubdur. Hər ay bir dənə sınaq keçiriblər. Yəni, buna o qədər vəsait niyə ayrılıb, o aydın deyil. Yəni, bir çox orada, əlimdə olan materiallarda bir çox iddialar vardır və o iddiaların da hamısı sənətlərlə təsdiq olunur. Hətta indi açığı, məsələ deyək, Audit Palatasının belə verdiyi rəylər vardır ki, onlar da onu təsdiqləyir. Sonra Ramiz Mehdiyevin özünün etirafları var, deyir ki, bəli, mən bu məsələdə günah da daşıyıram, günahkarlardan biri də mənəm. Yəni, bu cür o iddialar vardır və bütün iddiaların da hamısı rəsmən, rəsmi sənətlərlə təsdiq olunubdur. Orada heç bir belə deyək, başqa iddialara da yer qalmır, yəni hamısı sübut olunan sənədlərdir. İndi məsələ burasındadır ki, bütün bu hadisələr, bütün bu cinayətlər, korrupsiya faktları olduğu halda Ramiz Mehdiyev hələ də öz vəzifəsini davam etdirir. Halbuki o korrupsiya faktlarına görə o içəridə olmalıydı. Amma nədəndirsə, o hələ də öz hakimiyyətdədir, hələ də Elmlər Akademiyasının prezidentliyi vəzifəsini davam etdirir.
ve üstelik bütün bu faktların da hamısı dövlət qurumları tərəfindən də araşdırılıb və bir çox cinayətlərin də üstü açılıbdır. Amma faktik olaraq bunun məhkəməsi keçirilmir, bunu cinayət məsuliyyətinə cəlb eləmirlər. Sanki bu adam Allahın, daha üzr istəyirəm, bacısı oğludur, buna toxunma olmaz, hər nə eləyibsə ona halaldır. Belə bir situasiya ortaya çıxır. Mən onu başa düşünmürəm ki, bu dövlət orqanları hara baxır, bunlar niyə bu işin arxasında getmirlər, niyə Ramiz Mehdiyə bu qədər güclüdür ki, ona toxuna bilmirlər. Bu suallar məni çox düşündürür. Yəqin ki, oxucularınızı da, yəni tamaşaçılarınızı da düşündürəcək. Və hesab edirəm ki, mütləq bu işləri yekuna çatdırmaq lazımdır. Yəni, o, hər kəs öz layiqli cavabını almalıdır. Çünki cinayət məsələsinə görə 50 mindən artıq rüşvət alınan yerdə mütləq cinayət məsuliyyəti baş verir, cinayət məsuliyyətinə alınma hadisəsi də olur. İndi burada da söhbət milyonlarla vəsaitin mənimsənilməsindən söhbət gedir. Üstəlik bunlar hamısı, onun mənimsədiklərinin də hamısı deyil, bir qismidir. Yəni, bəlkə də onun mənimsədiyi milyardlarla dollar var, amma onun bir qismi haqqında mənim əlimdə sənət var. İndi ataların bir sözü var, deyir, dənizin duzlu olmasını sübut eləmək üçün bütün dənizin hamısını içməyə ehtiyac yoxdur. Yəni, sən hesab edirsən ki, bu dəniz duzludur, bir damla içsən, onun duzlu olub-olmadığını müəyyənləşdirə bilərsən. Məndə olan sənətlər də Ramiz Mehdiyevin nə qədər korrupsiyoner olduğunun, belə deyək, bir damlasıdır. O damla da onun korrupsiyoner olduğunu sübut edir. Amma o hələ də içəridə deyil, çöldədir, sərbəst şəkildə gedib işə gələ bilir. İstədiyi kimi orada kad islahatları aparır, öz qohumlarının əqrəbalarını yığır ora ki, o sənətlərdə həm də o öz əksini tapıdır. Məsələ orada iddia olunur ki, özə bunun hamısı, yenə deyirəm, akademiyanın işçiləri tərəfindən iddia olunur. Məsələ iddia olunur ki, onun hansı ki, bir nəvəsi var idi, toyun eləmişdi, böyük skandala səbəb olmuşdu. Onu da gətirib öz yanına işə götürübdü. Heç bir elmi təhsili, elmi dərəcəsi olmadığı halda, yəni bir gənc bir ailədir, gənc bir gəlindir, yeni cəhərə getmiş bir gəlindir, gətirib ora öz yanına işə düzəldi, 1500-də oradan ona maaş yazıb. Yəni, bir çox iddialar vardı, indi o 1500 maaşlar onları balaca söhbətlərdir. Burada söhbət ondan gelir ki, dron adı ilə böyük məbləğdə pullar yeyiblər, dron istehsal ediblər. Halbuki Azərbaycan dronu gedib Türkiyədən aldı, gətirdi, ermənilərlə döyüşlərdə istifadə elədi. Bunlar amma həm də dronu güya burada istehsal edilmişlər. Belə nə bilir, oradan aparatdan, ucuz-ucuz aparatları alıb, nəyəsə taxınmışlar güya. Bunlar təcrübədən keçirilmişlər. Və üstəlik, bu aparatların hissələri də sınaqdan sonra alınıb, yəni sənətdə hər halda elə görsənir, bəlkə də heç alınmıyıbdır, sadəcə sənətləşdirəndə ağılları da kəsməyib ki, bunu sonra əvvəlki tarixə yazsınlar. Belə bir ciddi bir skandallardan söhbət gedən sənətlər var. Ramiz Mehdiyevi mən, dünənləri mən araşdırırdım, onun özünün də ehtirafları var ki, bu məsələdə mənim də böyük günahım var, mənim və akademiyanın digər o rəyəsət heyətinin üzvlərinin, o rəhbərliyinin böyük səhvləri var, böyük günahları var. Yəni, günahı olan adam nə tər özünə o layiq bilir, o vəzifədə oturur, gərək biraz insanın özünün vicdanında da biraz elə bil, vicdanı da olar. Məsələ, biz, mən inanıram ki, bu Yaponiyalı bir Elmlər Akademiyasının sədrinin və yaxud hansısa bir JET müdürünün, hətta Elmlər Akademiyasının prezidenti olmaya da bilər. Hansısa bir JET müdürünün bu, belə bir cinayətləri ortaya çıxsaydı və özü desək ki, burada mən də günahkaram, bu adam orada işləməzdi. Hətta nəyi işləməzdi? Bəlkə də özü özünü öldürər. Çünki Yaponlarda bir də o hadisə var, yəni özünü öldürmək, yəni intihar eləmək hadisəsi də var. Mən demirəm ki, intihar eləsin, amma heç olmasa o vəzifədən özü istifa verib getməlidir. Axı, söhbət burada ondan gedir ki, sən bütün millətin gözünün qarşısına deyirsən ki, bu cinayətlərdə mənim rolum var, bunu etiraf edirsən. Niyə etiraf edirsən? Çünki dana bilmirsən. Yəni, o qədər ciddi sübutlar var ki, bunu dana da bilmir. Amma yenə də hələ də hakim orada oturub öz işində, işini görür və eyni prinsiplərlə işləyir.
Hatta mən eşliyimə görə həftədə bir dəfə dişə də gəlmir, yəni qoca kişidir. Qoca kişisən, gel bu nəvəlinlə, nəhzənlə, kötücənlə oynasan, nə işin var elmlərin akademiyasında, elmlə niyə sən bu qədər uğraşırsan, özündə yəni bir elmi savadındır, deyəsən cəhənnəm. Bitiribdir və yaxud bütün dissertasiyası, bütün elmi araşdırmaları Leylinin əsərlərinin təhlilinə əsr olunur. Yəni bu elmdir. Heydər bəy, deyiniz ki, əlimdə rəsmən təsdiqlənmiş sənədlər var. Hı. Müvafiq qurumlar da bu sənədlərlə tanışdılar. Tanışdılar, çünki orada... Maraqlıdır, baxın, bu qurumlar adətən bilirik ki, bir yoxlama işlərini Maliyyə Nazirliyi, Auditorlar Palatası və yaxud Hesablama Palatası yoxlama aparmalıdır ki, hansı orqanda hansı cinayət əməlləri var, rüşvət, korrupsiya mənbəyi olan faktlar var. Onlar hamısı araşdırılıb, özləri araşdırıb onları. Bəs nədən çəkinirlər yaxşı bu halda? İndi orada bilirsiniz necədir, yəni açıq şəkildə orada da o bəzi ifadələr var həmin sənədlərdə. Açıq şəkildə orada ifadə olunur ki, təzyiqlərlə üzləşirlər. Yəni belə deyək, Ramiz Mehdiyev öz səlahiyyətlərinə ki, o vaxt prezidentin o əsas adamı idi, prezident aparatının, prezident administrasiyasının rəhbəri idi. Ölkənin sahibi buydu. İstədiyi adama istədiyi göstərişi verirdi, qanunlu, qanunsuz o işləri görürdülər. Hətta orada məsələ bir iddia vardı həmin sənədlərdə. Belə deyilir, deyilir ki, hətta o dövlət neft fondundan 11 dənə nəqliyyat alıb, öz nəvəsinə, nəvəsinin bir inşaat firması var. O inşaat firmasına yönəldir. 11 dənə nəqliyyat alınıb və Elmlər Akademiyası adına alınıb, amma ondan sonra inşaat şirkətinə hədiyyə edilib. Mən başa düşəmirəm. Yəni, hər kəs elmə pul yönəldir, elmə yatırım qoyur, elmə dəstək verir. Biz Elmlər Akademiyasını dirçətməyə çalışır iş adamları. Bizdə isə tərsin olubdur. Elmlər Akademiyası bir dənə, hansısa bir dənə şirkətin, özə inşaat şirkətinə 11 dənə maşın hədiyyə edibdir. Və bu inşaat şirkətinin də rəhbəri Ramiz Mehdiyevin nəvəsidir. Yəni, heç nəyinə əsaslandırması mümkün deyil. Mən sizə bir söz deyim. Bu il yanvarın 18-də Elmlər Akademiyasında bir iclas olur, rəyasət heyətinin iclası olur. Orada Elmlər Akademiyasının katibi var. O bir çıxış edir, onun çıxışı məndə var idi. İndi burada yadımdan çıxıb adamın adı da Qaribovdur, familiya Adil Qaribov, akademik Adil Qaribov. O deyir ki, Elmlər Akademiyasının pulu, elmə yönəldilən pul, yəni akademik büdcə, olduqca azdır. Biz bu pulla ancaq bu pulun 80-81%-ni ancaq işçilərə maaşını veririk. Və o indi belə deyək. Onun özü sonra etiraf edir ki, bizdə elmə yönəldilən pul geri qayıtmır. Bizdə bütün hər şeyi dövlət verir, amma bizdən fərqli olaraq hətta Özbəkistanda yarısını Elmlər Akademiyasının özü qazanır. Yəni özündə olan firmalar nəticəsində və yaxud özündə aparılan araşdırmalar nəticəsində ki, bunu artıq istehsala çevirirlər və bunun nəticəsində öz vəsaitinin yarısını özü qazanır. Amma bizdə bütün hər şey Elmlər Akademiyasına yönəldilir, bütün pullar Elmlər Akademiyasına yönəldilir və Elmlər Akademiyası da onun giz-giz belə deyək, təcrübələrdə, sınaqlarda yox eləyir, havaya soğurur. Yəni Azərbaycanda vəziyyət bu dərəcədə, hətta biz Özbəkistandan belə geri qalırız. Düzdür, bizdə indi Elmlər Akademiyasına ayrılan böyük pul da yoxdur. Deyək ki, Amerikada ümumdaxili məhsulun 3%-ni elmə ayrılırlar, hardasa bu da eləyir yarım trilyon dollar. İndi biz istəsək də o pulu, o boyda pulu Azərbaycanda elmə yatırda bilmərik, amma nisbət hesabı ilə də baxanda biz ümumdaxili məhsulumuzun heç 1%-ni belə elmə yatırmırıq. Niyə yatırmırıq? Çünki o ora yatırdığımız o geri qayıtmır. Yəni yatandan səmərəli istifadə olunmur. Çünki burada məsələ təcrübə keçirilər, yenə deyirəm. Adamlar təcrübə keçirilər. O keçirilən təcrübədə sınaqdan çıxarılan dəzgah heç bir nəticə vermir, uğursuz alınır, amma yenə ertəsi ay
bir başka layihəni tapşırdılar o həmin şirkətə. Yenə uyğun nəyin üzərində qurulub hamısı? Drone güya bunlar istehsal edəcəklər. Yəni Azərbaycanda drone istehsal edən fabrikləri var. Mən bildiyim qədər. Məsələn İTİB Qovan biz adlı bir drone evet. çıxartmışıq. Yəni kifayət qədər gözəl nəticələri də olan dronlar vardı. Sən niyə drone təcrübəsi ilə məşğulsan? Üzə şəxsən icazə almadan. Niyə məşğuldur? Çünki orada pulu daha yaxşı yuya bilirlər. Yəni deyək ki, sınaqdan çıxartdıq, alınmadı, patladı deyə bilirlər. Və həmin patlayan dronların, dəzgahların və yaxud vəsaitlərin, indi vasitələrin qalıntıları da yoxdur. Yox olub gedib. Yəni belə bir qəribə bir situasiyadır. Üstəlik, sonradan başa düşüblər ki, bunları araşdıracaqlar mı, yedikləri yer, məsələni elə bil, belə deyək, o rəsmiləşdirməlidirlər, rəsmi sənətlərə töhməlidirlər. Gediblər, o drona lazım olan o cihazların bir qismini alıblar. Alıblar və orada da göstərirlər ki, yox bu drona bu cihazı qoyublar. Halbuki drone yəni istismardan çıxıbdır, yəni istismar olunubdur, belə deyək, o sınaqdan çıxarılıb. Bu il bunlar onu gələn ilə, onun hissəsini gələn ilin büdcəsindən götürüblər, ayrıblar. Belə çox məntiqsiz bir o hadisələr baş verib orada. Ki, mənim əlimdə olanlar da təbii ki, Elmlər Akademiyasında baş verənlərin cəmi cüzi bir hissəsidir. İndi orada milyardlarla bəlkə də pul o cür silinir. Deyirsiniz, bu gələn ilin büdcəsindən ayrılıb nəzərdə tutulur. Maraqlıdır, bu gələn ilin büdcəsi hələ təzə müzakirə olunur. Yox, mən məsəl üçün deyirəm gələn ili. Məsələ deyək, 2017-ci ildə bu sınaqdan çıxarılıb, amma 2018-ci ildə alınıb onun cihazları. Yəni təsəvvür eləyin, bunu cihazı almalısan, bunu quraşdırmalısan ki, sınaqdan çıxarıqsan da düzdür. Amma burada nə olubdur? Sınaqdan çıxarıblar. Sonra bunun o bir il, elə bu gələn ildə belə deyək. Aydındır, növbəti il. Növbəti il onun cihazlarını göyə alıblar, qoyublar göyə yerinə də, yəni ona yapışdırdılar. Halbuki o sınaqdan çıxarılıb, yox olub gedib, yəni özləri deyirlər belə. Bəlkə də heç də da sınaqdan çıxarılmıyor ki, yəqin ki deyilə. Sizin dediklərinizdən belə anlaşılır ki, burada büdcə müzakirələri zamanı əvvəlki ildən nəzərdə tutulsa da növbəti il üçün ayrılan puldan söhbət gedir. Bu zaman burada deputatların da bir belə deyək, söhbəti ortaya çıxır ki, bəs bu deputatlar bu Elmlər Akademiyasına elmə ayrılan pulla bağlı necə ola bilər ki, bu hala belə deyək, səs veriblər, hə deyiblər? Yox, onlar Elmlər Akademiyasına ayrılan pullar deputat baxmır axı. Elmlər Akademiyasına ayrılan pul, sən Elmlər Akademiyasına qərar verir. Deyək ki, hansı sahəyə yönəldəcəklərsə özləri bilərlər. İndi bunlar da əsasən elə yerlərə yönəldiblər ki, orada korrupsiya ediblər. Məsələn, 3 il sərəsən oraya, o ki, həmən o idarə, bayaq adını dedim, Yüksək Texnologiyalar Parkı, orada ümumiyyətlə heç o audit yoxlaması keçirilməyib, orada ümumiyyətlə heç o maliyyə hesabatı hazırlanmayıb, elə ürəklər istədiyi kimi siliblər, yeyiblər, ondan sonra da dövlət ora audit yoxlaması göndərəndə təcili başlayıblar sənədləri düzəltməyə. Sənədləri də düzəlməli düzəltməyiblər. Çünki 17-ci ildə ki, sınaqdan güya keçirdikləri ki, sənədləşdirmədə elədir. Sınaqdan keçirdikləri dəzgahlar vardı, dronlar vardı. İndi bunu, axı sən birinci dronu düzəltməlisən ki, onu sınaqdan keçirəsən. Nə ediblər? 2018-ci ildə təcili qaçıblar, bir-iki yerdə hansısa cihazı alıblar və yaxud sənədini alıb gətirib tikiblər işə. Nə olubdur? Vurubdur. Təmiz bərbat bir vəziyyətə salıbdır. Ümumiyyətlə, Ramiz Mehdiyevin özü də çıxışlarında belə bir söz deyir. Deyir ki, sənədləşdirmələr düzgün aparılmır. Niyə düzgün aparılmır? Deməli, korrupsiya başı düzgün aparılır. Nətər olur? Sən o icazə almadan, heç aranadan sifariş almadan, üstəlik, məsələn, sifariş yoxdur, bu təcrübə keçirir. Sifariş almadan sən təcrübə keçirirsən və bütün bu təcrübələrin də hamısı uğursuz alınır. Yəni adamdan sual verərlər, niyə onda bu təcrübəni keçirirdin? Yəni belə ehtiyac haradan doğmuşdur. Və niyə sən uğursuz alınan təcrübəsi olan, belə deyək, təşkilatla, şirkətlə yenidən işi qurubsan? Yəni və o da təkrarən eyni uğursuz sınaqları keçirir.
Və səndə heç bir şübhə də yaratmıyor. Yəni, ciddi korrupsiya faktlarıdır, açığı. Yəni, mən hesab edirəm ki, bundan dövlətin də xəbəri var. Yəni, o dövlət bunu araşdırır. Amma görünür, dövlət də istəyir ki, bunlar istimai, yəni, belə deyək, istimailəşdiriləndən sonra nəsə görünür, bunları bizim dövlətimizə biraz elə işləyir, deyəsən. Yəni, gözləyir ki, hamı bilsin, hamı danışsın, hamı başlasın girəylənməyə, ondan sonra dövlət istimai baskıların hesabına nəsə bir iş görsün. Yəni, biz bunu bir çox vaxtlarda görürük. Məsələ, hərbi prokurorluqla bağlı. Hər kəs danışandan sonra... Bəli, tərtər işinlə bağlı. Dövlət hərəkətə gəldi. İndi görünür, burada da istimai bir müzakirəyə sevirəsən ki, dövlət mütləq hərəkətə gəlib bir tədbir görər. Azərbaycanda belə vəziyyət bu cürədir. Azərbaycanda heç də dövlətin özünün təşəbbüsü ilə həyata keçmir. Mütləq gəlir zaman tələb edir. Niyə həyata keçmir? Verirək, Ramiz Mehdiyevdən çəkinirlər, yoxsa Ramiz Mehdiyevi daha yuxarı qurumlardan, daha yuxarı necə deyək, mənbələrdən idarə edirlər? Mənim bildiyimə görə Rusiya tərəfindən idarə olunur, Rusiya tərəfindən müdafiə olunur və ona qarşı hər hansı bir tədbir görəndə də Moskva dövriyə girib onu xilas edir. Məndə olan məlumat belədir, indi bilmirəm bu məlumat nə dərəcədə doğrudur, yanlışdır, amma faktlar da bunu göstərir. Yəni, bu adama qarşı heç bir cinayət işi qaldırılmır, bu adam ürək istədiyini edir, ürək istədiyi korrupsiyada iştək edir, amma heç kəs buna gözünün üstündə qaşın var demir. Yəni, belə bir söz buna deyən, bunu incidən, bunu yerindən oynadan heç bir hadisə yoxdur. Bu da öz işi ilə məşğuldur və hesab edir ki, bu cür cinayətləri, bu cür korrupsiya faktlarını, bu cür qanunsuz əməlləri, özbaşınalıqları bu eləyə bilər ki, onun dediyinə belə çıxır. Deyir ki, bəli, bizdə də günah var, nəmlə. Güya ki, bunun dediyi günah, belə deyək, yoldan keçəndə hansısa qarışqanı ayaqlamasıdır. Yəni, bu o boyda hadisəni bu cür qiymətləndirir. Çünki bu günah deyil, əməli baş cinayətdir, yenə deyirəm. Azərbaycanda 50 mindən artıq biri-birinə pul atanda buna cinayət işi qaldırılır. Amma burada milyonlarla pul yeyilir. Özü də pulu yeyən bəlli, sənətlərdilə də sübut olunur, dövlətdən buna pul ayrılıbdır. Bu da həmən pulu oğlunun, nə bilim, mətbəsinə keçiribdir. Amma və mətbəsinə nə üçün keçiribdir? Güya ki, kitabların tərcüməsinə deyəndə Kiril əlifbasinə çevrilməsinə, Kiril əlifbasından Laxın əlifbasına çevrilməsinə keçirilibdir və o layihədə həyata keçirilməyib. Bütün bunlara baxmayaraq, heç kəsə gözünün üstündə qaşın var deyəndə tapılmayıb. Heydər bəy, sosial şəbəkədə yazdığınız başqa bir statusa diqqət çəkmənizi istərdim. Qeyd etmişsiniz ki, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılan Şeyx Sərar adlı bir nəfər dindar başqa dindarların intim videolarını çəkilmiş. Bununla bağlı sizdə bir hər hansı məlumatlar var mı? Konkret kiminsə həmin şəxs intim videolarını çəkib paylaşıb mı? Orada açığı, mən onu dünənləri gecə görmüşəm. Dünənləri axşamdan, hətta bir gün ortadan o videolar paylaşılıbmış. Yəni, paylaşılmışdı. Mən evə gələndə gördüm, mənə də ləbul oldu. Bəzi yoldaşlar, bəzi dostlarımız vardı ki, maraqlı bir şeylər olanda mənə göndərirlər. Gördüm, mənə də göndəriblər. Baxdım, mən dəhşətə gəldim. Çünki mən açığı bu Şeyx Sərdar adlı bir adamı tanımıram. Yəni, mənim üçün çox tanımadığım bir şəxs idi. Amma sonra mən araşdırdım, girdim, bu Google-da araşdırma verdim. Baxdım ki, bu əməlli başda Azərbaycanda məşhur bir dindar imiş, dindar alim imiş. Hətta Höcətül İslam ünvanı almış bir adamdır. Qumda oxuyubdur. Özünün, belə deyək ki, çox böyük o işləri özünün üzərində belə o müəyyən mif yaradan bir insandır. Müxtəlif yerlərdə gedibdir, sonra da səhsini davam elətdiribdir. Yəni, tanınmış bir din alimidir. Amma bu neyibdir? Videolardan da görsənir. Görsənir ki, gəlir bir dənə otaqda, görünür o da dindarlara aid bir otel otağıdır, mı bilmirəm. Orada bir o kamera quraşdırır və bu kameraya özü də düşür. Yəni, çünki kamera quraşdıranda istər-istəməz özünü də
Elabın o işlek vəziyyətdə qoyur, özü də düşür ora. Və içəriyə sonra bir kişi ilə bir qadın girir, bunlar münasibətdə olurlar və orada iddia olunurdu ki, həmin video paylaşanlar iddia edirdilər ki, həmin videoları, yəni bir neçə adam üzərində elə çəkiblər, yəni buradakı Azərbaycandakı o ruhanilər idarəsi var, bilmirəm hansı idarədir. O ruhanilər idarəsi var. Yəni söhbət dövlət o Allah şükürün ruhanilərlə getmir. Burada nəsə bir başqa belə bir ruhanilər idarəsi də varmış. Orada onların əksəriyyətinin videosunu, o cür intim videosunu çəkib İranın xüsusi xidmət orqanlarına ötürülmüş və İran da onlardan həmin o intim münasibətlərə girən adamları şantaj edib özlərinə işlədirmiş, özlərinə agent kimi istifadə edilmişlər. Belə bir iddia var idi. İndi sonra orada adı çəkilən, daha doğrusu şəkili göstərilən adamın demək familiyasını yadından çıxartdı. Adını yadından çıxartdım deyəsən familiyası Şəfiyevdir deyəsən. Belə bir familiyalı adamdır, dindardır. O bir açıqlama vermişdi ki, və mən güya inkar eləmiş ki, bu videonu o Şeyx Sərdar çəkməyibdi. Bunu güya buna təzik ediblər, deyiblər ki, sən nəsə bunlar onun yüzünə durmasan, səni şantaj edəcək, nə edəcək? Mənə açığı bir inandırıcı gəlmədi. Mənə də göndərdilər həmin dindar adamlar onun açıqlamasını. Mən oxudum, mənə inandırıcı gəlmədi. Niyə inandırıcı gəlmədi? Çünki burada faktik olaraq həmin o Şeyx Sərdarın özü görsənir, gəlir videonu qoyur, hətta belə deyə, eyni otaqdır, söhbət eyni otaqdan gedir. Burada nə təsən, ora gəlirsən, video, niyə o videonu yerləşdirirsən? Adamdan soruşarlar, sən dindar adamsan, sənin nə işin var, o kiminsə intim əlaqələrini çəkəsən, yəni sən, bilirsən, mən açığı bir dindar kimi öz ləyaqətimə sığışdırmadım bunu. Belə deyə, mən də indi müəyyən o zamanlarda dindar yani, olmuşam, yenə dindaram. Yəni namaz qılmışam, oruç tutmuşam. İndi onların bir çoxlarını eləmirəm, amma yenə də dindaram. Mən Allaha inanan adamam. Mən bir Allaha inanan adam kimi, özünü Allah adamlığında adamı kimi göstərən insanların bu cür hərəkətlərini mən başa düşəmirəm. Yəni siz nə etmək istəyirsiniz? Üstəlik burada söhbət xarici dövlətə, dövlətin kəşfiyyat orqanlarını işləməkdən gedir söhbət burada. Yəni ələ əsas ciddi məsələ budur. İttiham onunla bağlıdır. Bu açığı, əgər o faktlar doğrudursa, o faktlar təsdiq olunacaqsa, çünki bunlar hələ rəsmən təsdiq olunmamış iddialardır. İndi bilmirəm, yəqin ki, Dövlət Təhlükəsizlik Komitəsi bununla bağlı bir açıqlama verəcək. Əgər həqiqətən də bu faktlar təsdiqlənsə, bu əməlli başlı dövləti cinayətdən söhbət gedir burada, vətənə xəyanətdən söhbət gedir. Sən öz insanını videosunu çək, gündə xaricə və bunu da xaricin agentinə çevir, xaricin belə deyək, gözü kölgəli ilə xarici dövlət qarşısında, xarici dövlətin güc strukturları və yaxud o kəşfiyyat orqanları qarşısında. Bu artıq dövləti cinayətdir, bu artıq vətənə xəyanətdir. Bunun açığı, mən yazmışdım, o Facebook-da da yazmışdım, bizim istər İslam dinimizdə, istər Türk kültüründə, Türk törəsində, bunun çox ağır cəzası var, buna çox ağır cəza düşür. Amma indi biz o cəzanı təbii ki, heç kəsə tətbiq edə bilmirik. Çünki o müəyyən beynəlxalq öhdəliklərimiz var, qanunlarımızı dəyişdirmişik, deyək ki, ölüm hökmünü ləğv eləmişik. Deyək ki, məsələn, eyni şeyi İranda eləyəsən, şəriət hökmünə görə səni asarlar. Deyək ki, biz dünyalı dövlətik, bizdə bunu eləmək mümkün deyil. Amma bunları məncə nə etmək lazımdır? Məncə bunların hamısını bir-bir açıb ictimaiyyətə göstərmək lazımdır. Belə özü utanmadan, çəkinmədən. Çünki bu məsələlərin qarşısını almağın başqa yolu yoxdur. Onları mənlə öldürmək lazımdır. Qoy mənlə ölsünlər ki, bir də heç kəsə o təsirləri toxuna bilməsin, heç kəsə aldada bilməsinlər, heç kəsə onun bunun köləsinə, agentinə çevirə bilməsinlər. Məncə dövlət orqanları bu məsələ üzərində çox ciddi araşdırmalar aparır. Əvvəla müəyyən eləməlidirlər ki, həqiqətən belə hadisə baş verməyib, bununla bağlı açıqlama verməlidirlər. Çünki həmən o Şeyx Sərdar deyilən adam hazırda MTN-in həbsxanasındadır. Yəni onunla bağlı nəsə işlər gedir. Dövlət orqanları hesab edirəm ki, onu niyə tutublar, onu niyə vətənə xəyanətdə iddiam edirlər, həm buna aydınlıq gətirməlidirlər, həm də bu videoların həqiqətən
çəkilib-çəkilmədiyini, bunu daha doğrusu o İran kəşfiyyatını ötürmələri. Şeyh, yəni hətta İran kəşfiyyatını ötürməsə belə, sən niyə çəksin xalqın intimalı görüntülərini? Bu Şeyh Sərdar tərəfindən çəkildiyini, çəkilmədiyini, xarici dediyiniz kimi kəşfiyyat orqanları üçün çəkilib-çəkilmədiyini və onları ötürüb-ötürmədiyinə elə bilən dövlət orqanları, dövlət qurumları aydınlıq gətirəcək. Bu həm də istimaiyyətə də aydın olar ki, burada məsələ biz, məsələ mənim üçün çox anlaşılmaz bəzi məsələlər vardır. Deyək ki, Azərbaycan öz torpağı uğrunda mübarizə aparır, onu xilas edir, onu azadlığa qovuşdurur. Amma İrandan o biz buna tərs reaksiya verirlər. Bizim dindarlar isə qalxıb İranı müdafiə edir. Halbuki İran burada ermənini müdafiə elədi və faktik olaraq İranı müdafiə eləməklə sən də erməniləri müdafiə edirsən. Bir insan, özə dindar bir insan, Allahı olan bir insan, vicdan olan bir insan necə gedib ermənini müdafiə edir? Yəni, özdəki burada yenə deyirəm, biz günahkar olsaq deyərəm, yaxşı bunun ilahi hissi, əqidəsi, belə deyək, ədalətliliyi onu məcbur elədi, gedib ermənini müdafiə elədi. Halbuki erməni burada tam haqsızdır, bizim torpağımızı işğal edib, bizim insanlarımızı məhv edibdir. Siz təsəvvür eləyin, indi biz məsələn bir döyüşdə, 44 günlük döyüşdə cəmi 3000 işçi vermişik. Birinci Qarabağ müharibəsində ermənilərin əlində qalan bizim əsgərlərimizin sayı 4500 idi. Onların taleyi haqqında heç bir məlumatımız yoxdur. Necə öldürüblər, asıblar, kəsiblər, yoxsa bunlardan belə deyək, tibbi laboratoriyalarda təcrübə yolunda heç üstüyəm onların taleyi ciddi müzakirə mövzusudur. Maraqlıdır ki, Azərbaycan hökuməti o mövzuda heç ciddi müzakirələr qalmıyor. Maraqlıdır, hökumətin bir çox zəif nöqtələri var, elə biri də budur. İndi siz təsəvvür eləyin, belə bir o milləti, belə bir dövləti, yəni mən ermənilərdən söhbət edirəm, bizim millətin başını açmalıqları oyun gəlmiş. Dünyada bəlkə də heç bir o böyük cinayətlər bu qədər, məsələn, faşistlər belə bu qədər böyük cinayət törətməyib. Belə bir milləti, belə bir dövləti sən nə tədurub müdafiə edə bilərsən ki, İran bunu müdafiə edib öz mənfəəti üçün. Yəni, siz təsəvvür eləyin, bugün Azərbaycanda bir çox dindarlar İranı müdafiə eləməklə faktik erməniləri müdafiə edirlər. Bunun üçün də bir əsas olmalıdır. Yəni, sadəcə inandırmaq onlar bu mümkün deyil. Görünür, bunlar şantaj altındadırlar ki, bunu eləyirlər. Məncə o videoda ona aydınlıq gətirir. Yəni, məsələ, o müəmməyə aydınlıq gətirir. Çünki vicdanlı olan bir insan istəyir İran nə deyir desin, ədalət naminə, Allah naminə, öz vicdanı naminə, mən demirəm hələ öz yerliyi naminə, öz Azərbaycanlığı naminə, bir insanlıq borcu naminə bizi müdafiə eləməlidir. Buna gəbə erməni müdafiə edir. Niyə? İrandakı mollalar, qumda oturan, nə bilim, o Ayatullahlar İranı, Ermənistanı müdafiə edir deyə. Məncə o qeyri-adi hadisəyə, bu müəmmaya həmən o video aydınlıq gətirir. Çox sağ olun, Heydər bəy, təşəkkür edirəm.